Sosial xidmətə ehtiyacı olan şəxslərə sosial xidmətin göstərilməsi sahəsindəki fəaliyyətlərdə bələdiyyələrin, qeyri-hökumət təşkilatlarının, hüquqi və fiziki şəxslərin iştirakının dəstəklənməsi üçün dövlət sifarişləri verilir. Dövlət sifarişləri sosial sahənin müxtəlif istiqamətləri ilə yanaşı uşaqlar üçün, o cümlədən əlilliyi olan uşaqlar üçün teleradio məhsullarının, xüsusilə cizgi filmlərinin, uşaq mahnılarının, uşaq tamaşalarının və maarifləndirici sosial çarxların hazırlanmasını da əhatə edir. Burada əsas məqsəd əlilliyi olan uşaqların sosial mədəni tədbirlər vasitəsilə reabilitasiyası, habelə sosial xidmətlərə əlçatanlığının təmin olunması, informasiya əldə etmək imkanlarının genişləndirilməsi, cəmiyyətdə əlilliyi olan uşaqlara qarşı sağlam münasibətin təşviq olunması, inklüziv imkanların yaradılmasıdır. İnklüziv imkanların yaradılması hər kəsə, o cümlədən əlilliyi olan uşaqlar üçün cəmiyyətdə bərabər şərait yaratmaq deməkdir. Bu, cəmiyyətdə sosial bərabərliyin təmin olunması, fərdlərin potensialından tam istifadə edilməsi və müxtəlif ehtiyacların qarşılanması üçün əlverişli mühit yaradılması məqsədi daşıyır. Həyata keçirilmiş sosial sifarişlər çərçivəsində əlilliyi olan uşaqların istifadəsi üçün televiziya kanalları yaradılmış, onların iştirakı ilə tamaşalar çəkilmiş, sosial çarxlar hazırlanmışdır. Surdoloji maarifləndirmə xidmətinin aparılması layihəsi çərçivəsində eşitmə və nitq qabiliyyəti olmayan uşaqların internet üzərindən video məlumat almasına imkan yaradılmışdır. Sənədli, bədii filmlər və cizgi filmləri surdoloji dilə tərcümə edilərək internetdə yaradılmış Surdo TV kanalında yerləşdirilmişdir. Bu resurs vasitəsilə əlilliyi olan şəxslərin informasiya əldə etməsinə və cəmiyyətə inteqrasiyasına imkan yaradılmışdır. Görmə imkanı məhdud olan şəxslər üçün innovativ təşəbbüslərin həyata keçirilməsi layihəsi çərçivəsində Tiflo TV istifadəyə verilmişdir. Layihənin məqsədi görmə imkanları məhdud olan insanların maarifləndirmə imkanlarının asanlaşdırılması və cəmiyyətə inteqrasiyasına köməklik edilməsi, onların əyləncə və elmi biliklərinin artırılması olmuşdur. Uşaq zehninin yaradıcılıq səviyyəsini və uşaq xəyali gücünü artırmaq üçün cizgi filmləri ən yaxşı nümunələrdən hesab olunur. Bu resurs uşaqlara real həyatlarında yeni bacarıqlar əldə etməyə kömək edir. Əlilliyi müəyyən olunmuş şəxslərin iştirakı ilə inklüziv incəsənət nümunələrinin hazırlanması layihəsi çərçivəsində əlilliyi olan yaradıcı şəxslərin peşəkar səhnəyə çıxarmaqla onların potensiallarını cəmiyyətə nümayiş etdirmək və yeniyetmələri incəsənət və mədəniyyət bacarıqlarının formalaşmasına, xalqımızın milli ənənələri ruhda böyüməsinə kömək etmək, onlara özünə inam hissini aşılamaq olmuşdur. Qeyd edək ki, tamaşaların hazırlanması əlilliyi olan şəxslərin bacarıqlarını göstərmək üçün çox güclü bir vasitədir. Bu layihələr cəmiyyətə bir daha əlillik qüsur deyil mesajını çatdırır. Əlilliyin düzgün dərk edilməsi istiqamətində maarifləndirmə tədbirlərinin həyata keçirilməsinə bağlı da layihə icra olunmuşdur. Bu layihənin məqsədi əlilliyin düzgün dərk edilməsi ilə bağlı cəmiyyətin maarifləndirilməsi və mövcud stereotiplərin aradan qaldırılması üçün video materialların hazırlanması olmuşdur. Bu materiallarda əlilliyi olan uşaqların da sağlam uşaqlar kimi istəklərinin, emosiyalarının, bacarıqlarının olması vurğulanmışdır. Sağlamlıq imkanı məhdud uşaqların həyat bacarıqlarının formalaşdırılması istiqamətində multimedia vasitələrinin hazırlanması layihəsi də icra olunmuşdur. Bu layihə çərçivəsində əlilliyi müəyyən edilmiş uşaqların həyat bacarıqlarının formalaşdırılması istiqamətində müxtəlif multimedia vasitələrinin hazırlanması xidməti göstərilmişdir. Belə ki, uşaqlar xüsusi proqramlarla və internetə çıxış ilə təchiz edilmiş planşetlərlə təmin olunmuşdular. Bu resurs vasitəsilə onların psixososial reabilitasiyaya cəlb olunması, həyat bacarıqlarının formalaşdırılması nəzərdə tutulmuşdur. Dövlət sifarişləri vasitəsilə gələcəkdə də əlilliyi olan uşaqların yaradıcı potensialını inkişaf etdirmək üçün imkanların, habelə informasiya resurslarının yaradılması nəzərdə tutulur.